ayrı bir yerde olan kardeşlere salam deyirəm. Başta Şahid, Seymur dayı, Elbur Səmi olmaqla hamısına. İnşallah yolların gözləyirik, sağ salamat yatsınlar. Bunlarla da belə oturağını yayın. Belə gözəl mənzərələr. İnşallah. İnşallah. Biz... Allahın əmanəti onlardan üstündə olsun. Mən də Çingiz qardaşımın salamlarına qatılıram. Biraz möhkəm danışsan. Kime? Davud əmiyə. Davuda. Davud qardaşımın özü salamlar. Salamlar. Allah işlərin avan eləsin hamısın. Amin. Amin. Mən də hamısını salam deyirəm. Hamısı dəvət edirəm. Gəlin. Sizinlə də bir yerdə gedəyim belə gözəl yerlərə. Mən yaxın dostum qardaşım olan Şıxlar kəndində Sabir Abdullova da buradan salamlarımı göndərirəm. Aleyküm salam. Günə günə olsun o oğlunun toyunda. Oğlunun toyunda inşallah iştirak edərik yaxşı mədəni şəkildə. İnşallah. Mən də salamlara qatılıram. İnşallah xaricdə olan bütün yoldaşlarımız, dostlarımız inşallah gələrlər vətənə. Burada bizimlə istirahat edirlər. Rəhman dayıva salam. Aleyküm salam. Sonra oradan Pərviz əmmə oğluna salamlarımı çatdırıram. Bundan başqa da Sumqayıt dövlət uşaqlarına əsəl salam. Eşq olsun. Aleyküm salam. Pərviz qardaşımıza mən də salam göndərirəm burdan. Düzdür, bir vaxt öncə danışmırıq biz, əlaqəmiz yoxdur. Amma ki, inşallah görüşərik Pərviz. Deməli, hörmətli izləyicilər, bir daha sizlərə salamlayıram. Bugün biz gəlmişik istirahətə. Dostlarımızla gəlmişik təbiətin qoynunda. Ən çox sevdiyim fəsildə. Hər dəfə deyirəm ki, mən ən çox sevirəm payız fəslini. Çünki payız fəslində bir hər tərəf yəni yam yaşıl olur. Gəl də bu da yaxınlar. Yam yaşıl olur. Sanki payızın gözəlliyi də o gəlir təbii sən də gəlir. O yaşıllığında, gözəlliyində yəni yazda tez olur. Amma payızda yox. Bərcanlılar deyərdim, yəni hamısının xətini çox istəyirəm. Hamısı da yəni bizim üçün dəyərli qardaşlardır. Xüsusilə də bizim kanalımızı izləyən, bizim kanalımızı xüsusilə izləyən Şaiq bəyə, Seymur dayıyə, sonra Rəhman əmiyə xüsusilə salamlar çatdırıram. Çünki onlar bizi izləyir və bizim videolarımızı paylaşır. Salam göndərirəm. Başqaları da varsa, indi bizim bilmədiyimiz onlara da. Haqanı bəyə də buradan salam göndərirəm. O da yezdimiz, o da bizi izləyir. Və ola bilər ki, bəzilərin adını çəkmədim. Hamısını, nə qədər Bərcandan, Azərbaycanımızdan, rayonumuzdan varsa, Allahdan da bu işləri avand olsun. Rusiyada onun səfər bədini əlaqədər balaca problemlərim var. İnşallah onlar da həll olar. Sağ salamat kətlərinə, ellərinə, ovalarına gəlir. Hamısını öpürəm, bağırma basıram. Mənə bu günləri qərar verməcəm ki, neçə vaxtı qoyunca da utanmırdım. Artıq çubuğum da var burada. Sağ olsun Şəhriyan. Qoyunları bu gün özüm oturacağım. Qərar vermişəm. Bizim avarımızda çək zəhmət olmasa. Birinci, Təbriz bizim kanala sözü var desin. Biz uzadan zəhmət olmasa. Danış, çünki külək əsir. Sözü bir de sonra, ya Allah, hər öz içində. Əfə Nəzarət TV-nin izləyənləri salamlayıram birinci və başda Məhəmməd qardaş olmaqla təşəkkürümü bildirirəm ki, bu Əfə Nəzarət TV-ni yaradıb bizim kanalı. Bizim Cəlil Çingiz bəydir, ona sağ olma bildirirəm. Həqiqətən biz güz birlikdədir, biz bu kanalı bütün zəhməti birlikdə çəkmişik. Şıvandan əsas adı. Başda Məhəmməd qardaş və Çingiz qardaş, Sifan qardaşı. Teşekkürümü bildim.
Deməli, hörmətli izləyicilər, gördüyünüz kimi həqiqətən qoynaqlamaq çox çətin sahədir. Qoynaqlamaq lazım deyil. Hər kəs, hər sahədən deyilmiş. Çəkiləcə ödərsən, hə? Çox çəkinlik. Çəkiləcə də Şakir Qarabətlisində dəstək olur. Onu sağ olun deyirəm. Çox sağ olun. Allah sizə razı olsun. Yoruldunuz deyəsən. Yoruldum, üstümdən də yandım. Sağ ol şəhər yar, amma çox çətindir. Deyəsən bu gün qoyunları, onun içində qoyunları bu gün mənə oturtdurmaq. Çay var. Çox sağ ol, yəni siz zəhmət olmasa. Gəl, gəl, çay. Bu ağacı, ağacı qoyun burada. Buyurun. Lazım olur. Çox sağ ol, həqiqətən. Mama, isma varmış. Gireceğim da bura. Tamam. Tamam olsun sana. Tamam bak bir şey. Çok güzel. Çay, çay. Gel. Çay sağ. Tamam çay götürün. İnşallah yaxşı olacak kebabımız. Yaxşı olacak inşallah. Bilmiyorum sen, şey, sen oradasansa. Sabir yok da burada. Her şey kâbidir. Sabir yok. Yani sabir. İnşallah gelip de ben istedim. Şəhəbədən gəncəyiz Ahmet Hocam. Daha sonra onun boyunda bozulmasın da. Sabir'i buradan sizinle mən de sağlamıyorum. Sabir. Canan Səvi siz de bu çavuldan yiyorsun. Hoş olsun kardeş. Şərəfə sağlıq. Halal olsun sənə həqiqət. Həqiqətən halal olsun. Çox sağ ol. Həqiqətən yəni bizim bütün tədbirlərimizdə hara istirahətə gedirik Sübhan orada başda olmalı. Çünki o kebabına söz ola bilməz. Əlləri qızıldır. Öpürəm səni əzizim. Sağ olsun. Oğulsan həqiqətən var ol. Allah səni bizim yanımızdan heç vaxt ayırmasın. Həmişə bizlə olasan, birlikdə olaq, istirahət edək, gəzək, dolanaq. Bir sözdən səni Allah qardaşlığına əsk eləməsin. Var ol.
Siz izləyicilər. Ayağımız həqiqətən çox düşərdə oldu. İndi də bir dəfə gələrsən qoyun otarmağa və qoyunda bir dənə baba gətirdi dünyaya. Həqiqətən gözəl anlardı. Sən buraya qəfin yaşadır. Allah bereket versin.